Salam dostlar, hər vaxtınız xeyir olsun. Bizdə saat 20:40. Gedirik hara? Mən də sabahki tortları hazırladım. Sentyabrın 1-i idi axı, məktəbdir. Gedirik Yusqaya gül almaya. Əgər gülləri hamısını alıblarsa Yusqa bilmirəm nə edir, amma gül almaq lazımdır. İndi gedirik. Sabaha inşallah. Bu uşaqlar böyələ-böyələ niyə adamdan uzaqlaşırlar? Uzaq yeriyir məndən. Hə, yaxın gedirəm, ona uzaq yer. Mənə deyir, qəşən geyməmişsən. Nə var geyimimdə? Nə var? Aldı dostlar. Çox gözəldir, baxın. Yaraşdı yer. Dostlar, baxın. Daha suda da bir orçu içim var. Düz deyir, düz deyir, məlumə üçündür, kənşinə düz deyir.